Assalamu aleykum əziz dostlar. Gözəller gözəl olan Zakatı alamızın gözəl bir güşəsində dostlar. Deməli harda? Talaromusdan yuxarı qalxanda çox da yuxarı gəlmirsən. Elə deyərdik ki, asfalt yolunun kənarı. Gözəl bir dənə münasib yerdə 6 sot həyətin içində evimiz saçılır dostlar. Normal evlərdir. Bax altında normal vəziyyətdədir. Bax kəməri var, üstdə də kəməri var. Evdə qoşa daş tikilib, qoşa daşdır. Bir işdə dəmir qapısı var, darvazası. Dostlar, gəlin indi buradan həyətini göstərin, zəhmət olmasa bax. Həyətimizdə bulaq suyu da var. Burada birisi ki dağ suyudur da. Burada kəni də var. Yəni həyət geniş həyət. Toyuq, hinduşka saxlayır. Gözəl, yığcam bir dənə həyət var. Çox belə münasib. Evin önündə belə maşın saxlayası. Dostlar, evin önündən də çay gidir. 24 saat çay axır. Dumduru çay axır. Göz yaşı kimi təmiz. İnşallah. Girişdə belə bir dənə dəmir qapı. Atrafı gəl. Gözəl burada bir dənə belə koridor dostlar. Girişdə bir dənə koridor. Girdim. Böyük bir dənə zal. Böyük bir dənə zal. Yaşayan peçimiz də yanır. Yəni ev sahibi qaz işlətmir amma qazı var da. Yəni peç yanır. Deməli girişdə belə bir dənə qəşəng otası kostyumlu hol deyək. Deməli girdim bura ikinci otaq. İkinci otağa belə gəldim. Burada da bir dənə oturub televizor seyr etməkdir. Gözəl bir dənə yer. Bax, gəl bir dənə göstər. Bir dənə burada normal bir dənə otaq. Yataq otağı da eləmə olar, nə bilim, uşaq otağı da eləmə olar. Gəl bura. Burada qəşəng bir dənə də zal. Çox gözəl evlərdir dostlar. Cibə münasib. Yəni ki, qiymət də qəşəng qiymətdir. Yəni bugünkü 6 sot həyəti içindəki evi. Bax, mətbəxə bax. Yəni ki, ev sahibi deyir ki, əşyalar qalacaq. Yəni nə əşya? İndi özü burada deyəcək də, kuxna mebel əlbəttə qalır. Bəzi əşyalar tərgiyəcəm deyir. İndi inşallah almağa gələndən sonra burada razılaşma olacaqdır. Hansı əşya qalacaq, hansı əşya qalmayacaq. Və burada da sanitar qovşağı, sanuzeri. Girdim bir dənə qəşəng, gəl bura. Gəl bura. İnşallah gəl. Bir dənə sanitar qovşağını çək. Bir dənə ətrafı sanitar qovşağı çək. Tələsmə. Ay sağ ol. Və irəlidə inşallah əziz dostlar, gördüyünüz kimi burada. Deməli dostlar, evi ətraflı göstərdim. Evimizin önündən gidir çay. Çox gözəl, münasib ev. Bir dənə böyük zala daxil olaq, gəl bura. Girişdə böyük zalda da göstər. Dostlar, sənədlərimiz, bax, təmiz kubçadır. Həyətyanı kubçadır. Yəni var. 6 sot həyətin kubçası da var. Əlimizdə tex pasportu da var. Evin, yəni rəsmi evdir. Gələk indi inşallah qiymətə. Talaromuz biraz üz yuxarı qalxanda çox münasib yerdə, çox gözəl yeri, qəşəng evlərimiz, qəşəng həyətimiz. Evin önündə də çay axır. Göz yaşı kimi təmiz. Dostlar, bax gələk qiymətə. Qiymət də 56.000 deyilir. İnşallah cüzi endirim var. Real alıcı ilə 56.000 deyilir. Cüzi endirim var. Gir yaşa evdir. Telefon nömrəni də deyirəm inşallah 077 512 74 76 077 512 74 76 nömrəsinə zəng edin dostlar. Yatağı ətrafını göstərək. Gir yaşa evdir. Dostlar, alana da, satana da Allah'tan xeyirlisi. Sağ olun.